vaxtınız xeyir olsun dəyərli izləyicilər. Hər birinizi xoş gördüyü sağlam ol verilişi efirdədir və bugün də sizin sağlamlığınızın keşində durmağa gəlmişik. Əlbəttə ki, həkim qonağımla birgə odur ki, diqqətiniz bizdə olsun, çünki biz başladıq. Siz də bizə qoşula bilərsiniz. Əvvəlcədən qeyd edim ki, çox maraqlı bir mövzuya aydınlıq gətirəcəyik. Demək olar ki, günümüzün ən aktual olan mövzularındandır. Odur ki, əlaqə nömrələrimizi qeyd edim. 052-263-66-88 nömrəli WhatsApp ünvanımız öz aktivliyini qoruyub saxlayır. Buyurub mesajlarınızı yaza bilərsiniz, suallarınızı həkimə ünvanlaya bilərsiniz və yaxud da ki, bizə zəng edə bilərsiniz. 022-336-72-72 nömrəli qaynar xəttimiz isə hər zamanki kimi aktivdir. Zənglərinizi biz burada gözləyirik. Onu da qeyd edim ki, biz hal-hazırda YouTube, Facebook və Instagram üzərindən də canlı yayımlanırıq. Odur ki, bizə qoşula bilərsiniz, bizə həmin sosial şəbəkələrdən izləməklə bərabər həmçində suallarınızı ünvanlaya bilərsiniz həkimə. Mövzumuzu qeyd edim, biz bugün allergik rinitlər və onların ağırlaşmalarından danışacağıq. Allergik rinitlər nə üçün ağırlaşmalara doğru gedir? Ümumiyyətlə, allergik rinitlərin müalicəsi varmı və yaxud da ki, müalicəsi necə aparılır? Bu və digər sualları isə həkimlə birgə axtarıb tapacaq. Qonağımız sizə təqdim edim. Bugünkü qonağım Mingəçevir Şəhər Təcili Tibbi Yardım Şöbəsinin bölməsinin həkim terapevti Xəlilova Məqbula doktordur. Doktor, xoş gəldiniz, vaxtınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirəm mənim verilişinizə dəvət etdiyiniz üçün. Əlbəttə ki, bilirəm ki, mövsümüdür və bu mövsüm ərzində də bir sıra xəstəliklər, xüsusilə də allergiyalar rol oynamağa başlayır. Allergik rinitlər də bunlardan ən öndə gələn xəstəliklər sırasındadır. İstərim ki, biraz allergik rinitlər barəsində bizi izləyən tamaşaçılarımıza məlumat verək. Nədir allergik rinitlər? Doğru buyurdunuz. Allergik rinitlər, ümumiyyətlə qeyd edim ki, fevral ayının sonlarından iyul ayının əvvəllərinə qədər bitkilərdə, otlarda, güllərdə çiçəklənmələr baş verdiyi üçün hal-hazır ki, bizim aktual mövzularımızdan biridir allergik rinitlər. Allergik rinit bu tozlanmalar bitkilərin tozlanması nəticəsində tənəffüs yollarına, yəni burun boşluğuna düşən allergenə qarşı orqanizmin verdiyi immun cavab reaksiyasıdır. Normal halda praktik sağlam şəxslərdə bu allergenlər normal cavab reaksiyası nəticəsində kənarlaşdırılır. Ancaq bəzi orqanizmlər var ki, onların immun sistemi həddən artıq hiperreaksiya deyirik biz buna, həddən artıq reaksiya verir və bunun nəticəsində bir sıra patoloji reaksiyalar yaranır. Nədir bunlar? Deməli, allergenin təkrar-təkrar tənəffüs yollarına daxil olması nəticəsində orqanizmdə onlara qarşı anticisimlər yaranır və bu anticisimlərlə allergenlərin birləşməsi nəticəsində müəyyən bioloji maddələr əmələ gəlir ki, bu bioloji maddələr də orqanizmdə müxtəlif simptomların yaranmasına, müxtəlif klinik əlamətlərin yaranmasına səbəb olur. Allergik rinitlərdə də ən çox rast gəldiyimiz əlamətlər burunda qaşınma hissi, şəffaf rəngdə selik ifrazı, konyuktivada, yəni gözün selilik işasında qızartı, qaşınma hissi, yad bir cismin olma hissiyatı, asqırma, xüsusən də səhərlər yuxudan oyanan zaman 10-15 dəfə asqırma, boğazda qaşınma, boğazda damaqda, üst damaqda xüsusən qaşınma hissi və öskürək hissidir. Deməli, bəzi xəstələrdə hətta bu klinik əlamətlərə yorğunluq da qoşulur, baş ağrısı qoşulur. Ona görə bəzi peşə sahibləridir, məsələn deyək ki, tələbələrdir, iş fəaliyyətinə məşğul olmağa maneçilik törədir bu. Çünki dediyim kimi, baş ağrısı və yorğunluq yaradır bu kimi əlamətlər. Ona görə də, məsələ bugünkü hal-hazır ki, aylarda və qarşımızda olan aylarda ən aktual mövzumuzun biri ilə allergik rinitlərdir.
Başka adla desek, bu hastalığa polinoz veya hattaki fesli alergik rinitler de deyilir. Aha, ümumiyyətlə doktor, yaranma səbəbləri nələrdir? Nə üçün allergik rinitlər yaranır və belə deyək, biz bilirik ki, tozlanmadır. Burada ən çox tozlanma rol oynayır. Başqa hansı səbəbləri göstərə bilərsiniz? Tozlamadan başqa, məsələn, bəzi insanların evdə saxladıqları ev heyvanların tükləri ola bilər. Bitkilərin, çiçəklərin tozcuqları ola bilər. Sonra evdə istifadə olunan toz çəkici əşyalar ola bilər, məsələn, xalçalardır və yaxud da ki, allergiyası olan xəstələrin, allergik məsriyyəti olan xəstələrin istifadə etdiyi yataq dəstləridir, digər əşyalar səbəb ola bilər. Aha, allergik rinitlərdən ümumiyyətlə qorunmaq mümkündürmü, doktor? Bəli, əslində qismən mümkündür. Nəyə görə mən qismən sözünü vurguladım? Çünki allergik rinitlərdən, məsələn, biz deyirik ki, adətən bu bitkilərin, ağacların tozlanması, çiçəklənməsi dövründə rast gəlinir. Məsələn, yaz aylarında ağca qovaq ağacının tozlanması nəticəsində, yəni tam izolə etmək olmur. Yəni, çünki normalda insanlar iş fəaliyyətinə məşğuldur, çölə çıxır və yaxud da ki, yəni, kontakta olur. Amma qismən sözünü nəyə görə mən işlətdim? Çölə çıxarkən burun maskalarından, yalnız burun maskalarından istifadə etməklə, gəzintini adətən, belə deyək, səhər saatlarında, saat 8-10 arası, belə deyək, təşkil etməklə, gəzintidən sonra evə gələrkən əlləri yaxşı yumaqla, çölə çıxdığım paltarı təmizləməklə, burun-ağız boşluğunu sanasiya etməklə qismən qorunmaq olar. Və qoruyucu kimi də həkim, yəqin ki, fəsil gəlməzdən öncə və yaxud da ki, belə deyək, fəsilin artıq allergiyan ilkin əlamətlərini hiss etdiyimiz zamanda müəyyən dərman preparatları var ki, onları mütləq şəkildə qəbul etmək lazımdır. Ancaq mənimlə razı olarsınız ki, bunda təbii ki, öz başına etmək olmaz, mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Ümumiyyətlə, allergik rinitlərin diaqnostikası necə həyata keçirilir, doktor? Allergik rinitlərin diaqnostikasında ən, belə deyək, ümumiyyətlə, dəqiq diaqnostika üsulu yoxdur. Çünki hər bir diaqnostika allergik rinitin istifadəsində, diaqnostikalaşdırılmasında istifadə olunan müayinə üsullarının hər birinin üstünlük və çatışmayan cəhətləri vardır. Ən çox istifadə etdiyimiz üsul qanda immunoglobulin Y deyilən maddənin təyinidir ki, bu da tam bizə dəqiq məlumat, informasiya vermir, amma qismən də olsa bizi bu xəstədə allergiyanın olması barəsində yönləndirməyə köməklik edir. Digər müayinə üsulu isə sırf spesifik allergenlərə qarşı həssaslığın təyin olunmasıdır. Bu da ki, bu zaman deməli xəstənin yuxarı ətrafın, saydın ön hissəsində allergenlərin suda həll olunmuş məhlulundan reaksiyalar qoyulur və hansı allergenə qarşı xəstədə allergiya varsa da həmin su damcısının qoyulduğu nahiyyədə qızartı, hiperhassaslıq yaranır, qızartı və qaşınma yaranır. Amma bu üsulunda bir çatışmayan cəhəti vardır ki, ola bilər ki, bizim istifadə etdiyimiz allergenlərin içində məhz xəstədə allergiya yaradan maddə olmasın. Yəni, bu üsulunda çatışmayan cəhəti budur. Bir də xəstənin şikayətlərinə əsasən, təbii ki, xəstənin verdiyi anamnezə əsasən, biz onda fəsli xarakterdə olması, məhz allergik rinitin, asqırmanın yuxarıda sadaladığım, əvvəlcədən sadaladığım əlamətlərin məhz fəsli xarakterdə olması, temperaturanın olmaması bu xəstədə polinozun, fəsli allergik rinitin olmasını göstərir. Yəni, daha dəqiq desək, anamnez və apardığımız müayinələr, immunoglobulin yerinin təyin olunması, spesifik allergenlərə həssaslığın təyin olunması, bunlar bizə köməklik edir ki, xəstəliyə diaqnoz qoyaq.
Aha. Ümumiyyətlə, xəstənin diagnostikasından sonra onun müalicəsi həyata keçirilir. Bəs yaxşı, hansı müalicə üsulları seçirsiniz? Bu tip xəstələr, yəni allergik fəsli rinite olan xəstələr müalicəsində biz allergologlar, burun-boğaz həkimləri məşğul olurlar. Yaxşı olardı ki, o xəstələr vaxtında yəni ixtisas həkimlərinə müraciət etsin. Bir də verilişinizdən istifadə edərək onu demək istəyərdim ki, müraciət eləmək istəyərdim ki, bəzi xəstələr vardır ki, özləri belə deyək, öz yanlarına müalicələr təyin edirlər, qaydasız dərmanlar içirlər, xüsusən də burun belə deyək, damar genəldici, hansı ki bu allergik rinitlərin müalicəsində istifadə olunan damar daraldıcı dərmanlar var, məsələn Nazivin kimi. Həddən artıq istifadəsi artıq toleratlıq yaradır və xəstəyə təsir etmir. Ona görə verişinizdən istifadə edərək əhaliyə müraciət etmək istəyərdim ki, öz yanınızdan müalicə işi ilə məşğul olmasınlar, ixtisas həkimlərdən, yəni allergoloqlara və burun-boğaz həkimlərinə müraciət etsinlər. Aha. Doktor, bilirəm ki, məsələn, acil şöbəsində xəstələr çox zaman ağırlaşmış şəkildə sizə müraciət edirlər. Allergik rinitlərin ağırlaşmış formaları hansılardır və hansı ağırlaşma formaları ilə sizə müraciət edirlər? Onu qeyd etmək istəyirəm ki, allergik rinitlərin ən çox rast gəlinən, sıx rast gəlinən ağırlaşması bronxial astmadır. Yəni, deyək ki, bir xəstə erkən yaşlarda, uşaq yaşlarında allergik rinitdən əziyyət çəkmişsə də, zaman-zaman 10-15 il müddətində bu xəstə bronxial astma xəstəsinə çevrilə bilər. Bizə də acil şöbəsinə xəstələrimiz ən çox ağırlaşmış formalarda müraciət edirlər. Bunun da başlıca səbəbləri birincisi, yenə deyirəm, qeyd edirəm, vurğuluyuram ki, xəstələrin öz yanlarından özlərinə müalicə təyin etmələri, həkimə müraciət etməmələri, dərmanlardan düzgün dozada qaydasında istifadə etməmələridir. Etmədikləri zaman o zaman ağırlaşma forması ona gətirib çıxardır. Ümumiyyətlə, doktor, allergik rinitin növləri varmı? Allergik rinitin növləri barəsində ancaq çünki allergik rinit deyiliksə də biz burada ancaq belə deyək, əsas faktor kimi allergiyanı, allergenləri irəli sürürüksə də burada ancaq bir variant, allergik rinitin bir variantı ola bilər. Aha. Amma ağırlaşması kimi, məsələn, bronxial astma ilə deyək ki, ağırlaşa bilər. Ancaq bronxial astmada, məsələn, variantlar var, xəstəliyin yaranma formaları var, allergik, infeksion allergik formaları ola bilər. Fiziki gərginliyi ilə bağlı ola bilər. Aha. Əlbəttə ki, məsələ, müəyyən belə deyə, xəstəliklər var ki, onlar da müalicə edilmədikdə müəyyən ağırlaşmalara gətirib çıxarır. Necə ki, siz biraz əvvəl qeyd etdiniz ki, məsələ, bu ağırlaşmalardan biri də bronxial astmadır. Ümumiyyətlə, bronxial astma hansı əlamətlərlə özünü göstərir və xəstə hansı halda başa düşməlidir ki, artıq onda belə deyə, bir neçə vaxtdan sonra bronxial astmaya gətirib çıxaracaq bu əlamətlər? İlkin olaraq hansı əlamətlərlə özünü göstərir? Bronxial astma ilkin olaraq, onu qeyd edim ki, bronxial astma tənəffüs yollarının müəyyən allergenlərə qarşı, infeksion, bakterial, virus mənşəli allergenlərə qarşı verdiyi geri dönən və geri dönməyən reaksiyasıdır. Bu zaman bronxlarda spazm yaranır. Bronxlarda spazm yarandıqda xəstədə öskürək, xüsusən də gecə və yaxud da ki, səhər erkən çağlarında rast gəlinən öskürək, təngi nəfəsi, nəfəs vermənin pozulması, döş qəfəsində sıxılma hissi kimi əlamətlərlə özünü biruzə verir. Bu xəstələr adətən nəfəs darlığından şikayətlənirlər. Nəfəs darlığı? Bəli, nəfəs darlığından şikayətlənirlər. Və bəzən də xəstələrdə nəfəs darlığı ilə yanaşı quru qıcıqlandırıcı öskürəklər olur.
az belə deyək, az bəlğəmli, selikli bəlğəmli öskürək də əlavə olunur bu əlamətlərə. Əlbəttə ki, müalicə olunmayanda heç də xoşa gəlməyən nəticələri gətirib çıxarır. Bu zaman hansı müalicə üsulunu tətbiq edirsiniz, doktor? Allergik rinitləri desək, allergik rinitlərdə müalicə üsulları əsasən yerli müalicə üsullarından ibarətdir və yaxud da ki, dərman, antihistamin deyilən dərmanlardan və daha ağırlaşmış formalarında isə hansı ki, cavab reaksiyası olmadıqda antihistamin dərmanları və yaxud da yerli belə deyək, damar daraldıcı dərmanlarda cavab reaksiyası olmadıqda ümumi sistemli glukokortikoidlər deyilən dərmanlardan istifadə olunur. Bu ümumi sistem təsirli glukokortikosteroidlərdə özləri də həm yerli müalicə oluna bilər burun boşluğuna damcı şəklində, həm də dərman şəklində, tabletka şəklində təyin oluna bilər. Ümumiyyətlə, doktor, allergik rinitlərdən qorunma yolları varmı? Necə edə bilərik ki? Yəni, bu irsi faktorla mı bağlıdır, yoxsa başqa nələrlə bağlı ola bilər ki, misal üçün, gələcəkdə övladımız hər hansı bir allergik rinitlə üzləşməsin və yaxud da ki, müəyyən allergik xəstəlikləri gətirib çıxartmasın? Ümumiyyətlə, bütün xəstəliklərdə olduğu kimi allergik rinitlər, bronxial asma, bu xəstəliklərdə də irsi faktor mühüm rol oynayır. Yəni, həm atada, valideynlərin hər ikisində əgər allergik rinit və yaxud da bronxial asmadan əziyyət çəkən valideyn isə də mütləq evlatlarda özünü bir uza verəcəkdir. Adətən ilk yaş dövrlərində allergiya özünü bir uza verir allergik rinitlər. Qorunma üsulu da biz yenə dedik, bacardığımız qədərində, əgər düşünsək ki, burada əsas faktor allergendir, allergendən uzaq durmaq. Birinci qorunma üsulu allergendən bacardığımız qədərində uzaq durmaqdır. Allergendən uzaq durmaq yolları da yenə dediyim kimi, ağaçların çiçəklənən vaxtında xəstə bacardığı qədərində çölə çıxmamalıdır. Və yaxud da çölə çıxmaq məcburiyyətində qalırsa da burun maskalarından istifadə etməlidir. Və evə gəldikdən sonra yenə çölə çıxdığı paltarlardan tez azad olunmalı, paltarlar təmizlənməli, ağız-burun boşluğu yuyulmalı və əllər, bacardığımız qədərində əlləri də tez-tez yumaq lazımdır. Hal-hazırda zəngimiz var, həkim, gəlin zəngimizi qəbul edək. İşləri sizə buyurun. Salam, hər vaxtınız xeyir olsun. Salamlayıram həkimini, sizi də Əzmər xanım. Hər vaxtınız xeyir olsun. Buyurun, özünüzü təqdim edin. Mən Cavid Əliyev, Gəncə şəhərindən narahat edirəm sizi. Buyurun, Cavid bəy. Həkim, məndə quru öskürəklər olur tez-tez. Bunun səbəblərini və bundan necə qurtula bilərəm deyə sual ünvanladım sizə. Çox sağ olun, təşəkkür edirəm. Sualınız var mı, həkim tamşaçımıza? Bəli, var. Deməli, öskürək əslində böyük bir mövzunu əhatə edən bir mövzudur. Ona görə ki, demək olar ki, əhalinin faizlə götürsə, 70 faizindən çoxu hal-hazırda öskürəkdən, quru öskürəkdən xüsusən əziyyət çəkir. Bir dənə mən tamaşaçıya sualım var ki, quru öskürək sizi günün ən çox hansı hissəsində, səhərmi, gecələrmi, hansı hissəsində daha çox narahat edir? Ən çox gecələr. Aydındır. Deməli, bronxial asmanın biz variantlarına gəlsək, bronxial asmanın bir çox variantları vardır. Xüsusən də gecə öskürəkləri deyilən bir variantı var onun. Gecə öskürək, hətta xəstədə boğulma, nəfəs darlığı olmasa belə, ilkin başlanğıc devirlərdə quru, qıcıqlandırıcı öskürək, xüsusən gecələr və səhər saatlarında bronxial asmaya ekvivalent götürülür və müalicəsi də bronxial asmanın müalicəsi kimi aparılır. Bəzən xəstələr bunu qəbul etmirlər. Başa saldıqda xeyrməndə asma yoxdur, inkar edirlər. Amma bilməlidirlər ki, yenə vurğuluyuram, gecə və səhər saatlarında pristop tutma şəkilli quru öskürək bronxial asmaya ekvivalent kimi götürülür.
Başka sualınız var mı? Xeyr, çox sağ olun. Təşəkkürlər, bizə təşəkkürümüzü bildiririk sizə. Ümumiyyətlə, doktor, məsələ bilirik ki, allergiya təkcə bronda olmur, həmçində bronxlarda da olur. İstərim ki, biraz da bundan danışaq. Bəli, bu da aktual mövzulardan biridir. Yenə dediyim kimi, əhalinin çünki böyük bir hissəsi allergik bronxitdən əziyyət çəkir. Yəni, allergik rinitlərdə rinitin klinikasının yaranma mexanizmi necədirsə də, hansı mexanizmlə gedirsə də, bronxial asmada, allergik bronxitlərdə də eyni mexanizmləndir. Yəni, tənəffüs yoluna allergenlərin təkrar-təkrar düşməsi nəticəsində və təkrar, biz allergen dedikdə təkcə toz, bitki nəzərdə tutmuruq. Bu, həm də məişət və sənayedə çalışan işçilərə də aiddir. Müəyyən kimyəvi maddələrlə kontaktı və yaxud da ki, tütün fabrikalarında çalışan fəhlələrdir. Yəni, bunlara da şamil edilir və təkrarı bu kontakt nəticəsində allergenin, tənəffüs yoluna düşmüş allergenin və bizim bədənimizdə onlara qarşı yaranan anticisimlərin birləşməsi nəticəsində bədənimizdə olan immun hüceyrələrdən müəyyən bioloji aktiv maddələr atılır qana. Məhz o bioloji aktiv maddələr bronxlarda hipersekresiyaya, yəni həddən artıq selik ifrazına, bronx əzələlərində spazma səbəb olur və bunun nəticəsində də məhz nəfəs darlığı yaranır, çoxlu miqdarda bəlğəm ifrazlı öskürək yaranır. Aha. Ümumiyyətlə, bronxitlərin əmələ gəlməsinin səbəbləri nələrdir, doktor? Bronxitlərin əmələ yaranma faktorlarından biri, birincisi genetik, ikincisi immunitetin aşağı düşməsi. Çünki bütün xəstələrdə xəstələklərin yaranma səbəbinin, başlıca səbəbi immun sistemin aşağı düşməsidir. Bronxitlərdə də əsas səbəb immun sistemin aşağı düşməsi. Onu da qeyd edim ki, bronxitlərin də forması var. Yəni, infeksiyon faktorların nəticəsində, məsələn, virus infeksiyaları, bakteriyal infeksiyalar nəticəsində yarana bilər. Məhz dediyim, məişət sənayi zavodlarda bu müxtəlif allergenlərin kontakt nəticəsində yarana bilər. Dediyimiz kimi, yenə tənəffüs yoluna düşmüş ya cisim, yəni bu bakteriya da ola bilər, virus da ola bilər, tozlar da ola bilər, müxtəlif hətta göbələklərin sporları da ola bilər. Onun nəticəsində bronxların selikli qişasının verdiyi yerli immun cavab reaksiyası nəticəsində məhz bronxit dediyimiz xəstəliklər yaranır. Yəni, biraz da xəstəliyin gedişatından danışaq ki, bu xəstəlik necə irəliyir? Bronxitlərdə adətən xəstələr səhər durarkən, səhər yuxudan ayılarkən öskürəkdən şikayət edirlər. Bəzən belə deyək, virus və bakterial infeksiyalar qoşularsa da hətta xəstələrdə temperaturada müşahidə oluna bilər və qızdırmalarla gedir. Yəni, üşütmə, titrətmə, öskürək az bəlğəmli, selikli, növündən asılı olaraq selikli, irinli də ola bilər. Ki, o da bronxitlərin növlərindən alır. Məsələn, sadə bronxitlərdə sadəcə selik ifrazlı, az məhsuldar bəlğəmli olur. Ancaq selikli, irinli bronxitlərdə ki, hansı ki, burada artıq bakteriya qoşulub və yaxud da virus infeksiyası qoşulub, o zaman burada bəlğəmin xarakteri dəyişilir. Və biz də onu məhz xəstənin bizə verdiyi anamnez nəticəsində təyin edirik ki, xəstədə bronxitin hansı formasıdır. Bilirik ki, kəskin və xroniki olmaqla iki yerə bölünür. İstərim ki, biraz da bu barədə tamaşaçılarımızı marifləndirək. Kəskin bronxitlər bu adətən adına məlum olduğu kimi kəskin şəkildə özünü biruzə verir. Yüksək temperatura üşütmə, titrətmə, bəlğəm, az bəlğəm ifrazlı öskürəklə. Biz adətən əgər xəstə 3-6 aydan artıq səhərlər yuxudan ayılarkən bəlğəm ifrazlı öskürəkdən şikayətlənirsə də bu zaman xroniki bronxit
yəni barə diaqnozunu qoyuruq. Aha. Amma 3 aya qədər olan şikayətlər bu kəskin yəni bronxitlərdir. 3-6 aydan sonra əgər xəstədə bu şikayətlər davam edirsə, xüsusən səhərlər yuxudan durarkən selikli və yaxud da selikli irinli bəlğəm ifrazı olarsa da, zaman-zaman belə deyək, qrip alovlanmalarında bura temperaturada qoşularsa da biz artıq xroniki bronxitdən gedir. Aha. Doktor, ümumiyyətlə bilirik ki, hər bir xəstəlik, xəstəliyi belə deyək, yaşayan xəstə, əgər bu xəstəlik kimin özündə varsa, misal üçün məndə varsa, hər bir insan özünə nəzarəti mütləq şəkildə olmalıdır, xəstəliyinə nəzarət olmalıdır və bilirik ki, bu xəstəliklərə də diqqət yetirilmədikdə müəyyən ağırlaşmaları gətirib çıxarır. İstərdim ki, biraz da bronxitlərin ağırlaşmasından danışaq ki, bunlar belə deyək, bunlar da özünə nəzarət güclü olmadıqda hansı ağırlaşmalarla nəticələnir? Bəli, bəzi xəstələr, yenə deyirəm, özlərində bu öskürək, bəlğəm ifrazlı öskürək müşahidə edirsə də biraz səhlənkər yanaşır zamanında, vaxtında, vaxtlı-vaxtı həkimə müraciət etməməsi, vaxtında müalicə aparılmaması üzündən bəli, kəskin bronxitlər xroniki bronxitə keçir. Xroniki bronxitlər isə zaman-zaman müəyyən ağırlaşmalara gətirib çıxarır. Bu ağırlaşmalar da ağciyərlərin xroniki obstruktiv xəstəlikləri, hətta bronxial asma, məsələn, ağciyərin ikincili enfizeması, ağciyərlərin belə deyək, irinli bronxitinə gətirib çıxara bilir. Ümumiyyətlə, doktor, bronxitlərin bəs yaxşı diaqnostikası necə aparılır? Diaqnostikası necə həyata keçirirsiniz? Bronxitlərin diaqnostikasında deməli, rutin olaraq ilkin xəstə müraciət edərsə də, əgər özgürəklə müraciət etmiş xəstədə döş qəfəsinin rengenoskopiyası, qanın CD-nin ümumi analizləri, ehtiyac olarsa da döş qəfəsinin kompüter tomoqrafiyası, daha yüksək ixtisaslaşmış xəstəxanalarda isə hətta bronxoskopiya deyilən bir müayinə üsulu var ki, bronxoskopla daxil olunur, selikli qişadan müayinələr götürülür, yaxmalar götürülür, bir törədici varsa da o aşkar olunur, aşkar olunan törədicinin antibiotik həssaslığı təyin olunur və müalicə o istiqamətdə aparılır. Ümumiyyətlə, doktor, bilirik ki, kəskin və xroniki bronxitlər, məsələ, hər xəstəliyin özünə görə öz müalicə üsulu da var. İstəyirəm ki, biraz da bu müalicə üsullarından danışasınız ki, hansı müalicə üsulları seçirsiniz? Müalicə üsullarına belə gəldikdə, ümumiyyətlə, müalicə üsullarına dəqiq müdaxilə eləyəsi olsaq, əhalidə bəzi yanlış fikirlər yaranır. O üzdən mən ümumi keçəcəm müalicə üsullarından. Ümumiyyətlə, yenə vurğuluyuram, müalicə üçün mütləq ixtisas həkimlərinə müraciət etmək lazımdır. Burada müxtəlif ümumi, əgər yenə deyirəm, xəstəliyin formasından asılı olaraq, bəlğəmin orada formasından asılı olaraq müalicə o istiqamətdə aparılır. Məsələn, əgər xəstədə quru öskürək varsa da, biz bəlğəm gətiricilərdən deyil, məhz xəstəyə əzab verən öskürəkdən öskürəyə görə müalicəni aparırıq. Əgər xəstədə bəlğəmli öskürək varsa da, bəlğəm gətiricilərdən istifadə olunur. Quru öskürəklərdə bəlğəm gətiricilərdən heç də istifadə etmək olmaz. Çünki bu əzab verici öskürəyə gətirir, çıxarır. Və bronxitlərin müalicəsində ən əsas üsullardan biri inqaliyasiyalar. Müəyyən dərmanlar var ki, yerli olaraq inqaliyasiya şəklində istifadə olunur. Əlbəttə, biz bilirik ki, öskürəyin də yaranma səbəbləri müxtəlifdir. Öskürəyin, belə deyək, bəzi hallarda olur ki, soyuq dəymə nəticəsində yaranır. Bəzən bu, xroniki öskürəklə özünü göstərməyə başlayır. Biraz da öskürəklərdən danışaq ki, misal üçün,
müəyyən bir xəstəlik keçirdiyimiz zaman, misal üçün bu xəstəliklər arasında ən çox yayılanı ilə belə deyək, koronavirus infeksiyası istər olsun, istər omikron ştamı olsun ki, bunlar da özlərini öskürəklə göstərir. Əlamətlərdən ən başlıcası, ən öndə gələnlərdən biri də öskürəkdir. Öskürək, uzun müddətli öskürək müalicə olunmadığı zaman ağciyərlərdə hansı fəsadlarla özünü göstərir? Deməli, öskürək əslində, onu deyim ki, qeyd edim ki, öskürək əslində gözəl bir refleksdir. Yəni, orqanizmin ya da tənəffüs yollarına düşmüş yad cisimdən arınma, təmizlənmək refleksidir. Bəzi insanlar bunu bir xəstəlik kimi qəbul edir, amma əslində xəstəlik deyil. Əslində gözəl bir refleksdir. Yenə deyirəm, tənəffüs yoluna düşmüş yad bir cisimdən arınma refleksidir, qorunma refleksidir. Əgər uzun müddət davam edərsə də öskürək, bir ay və daha çox müddətdə davam edərsə də o zaman patoloji formanı alır. Bu zamanda yenə xəstə araşdırılmalıdır. Öskürəyin yaranma səbəbləri çoxdur. Burada sadə bronkitlərdən tutmuş, hətta ağciyərlərin şiş xəstəliklərinə qədər rast gəlinə bilər. Həkim, deyirsiniz ki, ona görə araşdırılmalıdır xəstə. Öskürək deyirsiniz ki, qorunma üsuludur, ən gözəl qorunma üsuludur. Ağciyərlərimizi qoruyur, yoxsa bronxlarımı qoruyur? Ağciyərlərimizi. İstərim ki, biraz açıqlayasınız. Məhz ağciyərlərimizi qoruyur. Əslində, ağciyərlərin anatomik quruluşuna gələsi olsaq, bronx ağacı deyilən bir sistemi var ağciyərlərin. Onlar bölünə-bölünə gəlir daha xırda bronx yollara qədər və tənəffüs bronx yolları deyilən bir zona var. Ora qədər bizdə qoruyucu kipirkiçkilər deyilən selili qışada hüceyrələr vardır ki, orqanizmə düşürən məhz toz seçir. Çünki biz nəfəs alırıq, heç də təmiz hava ilə tənəffüs etmirik. Tənəffüs etdiyimiz havada müxtəlif toz seçir. Əslində, işığa baxaqsız olsaq, orada çoxlu toz seçəcikləri var. Və məhz bu o kipirkli epitelinin hesabına, epiteli deyilən hüceyrələr var. Onların o kipirkiçkilərinin hesabına və onlar desək ki, əks istiqamətdə hərəkət edir. Məhz onların hesabına və öskürək refleksinin hesabına biz o toz içəciklərindən vaxtaşırı arınırıq. Ancaq belə deyək, tənəffüs ağacının, bronx ağacının daha aşağı şöbələri var ki, orada qoruyucu kipirkiçkili epitelilər yoxdur. Məhz əgər yuxarı hissələr bizi qorumasa öskürək refleksindən bakteriya və viruslar düşə bilər alveollara və nəticədə ağciyərin iltihabı xəstəliyini törədə bilər. Bu üzdən, bu baxımdan öskürək əslində orqanizmə, ağciyərlərə, bizim alveollarımıza hansı ki orada qoruyucu kipirkiçiklər yoxdur, məhz o öskürək refleksinin hesabına ağciyərlərimizə, alveollarımıza bakteriya və viruslar və yaxud da toz hissəcikləri düşə bilmir. Ümumiyyətlə, doktor, istərdim ki, biraz da rinitlərdə yerli damar daraldıcı dərmanlar var ki, onların da istifadəsi var. İstərdim ki, biraz da bundan danışaq. Bəzən xəstələr nəzarətsiz apteklərdən özləri dərmanlar alır, yerli damar daraldıcı dərmanlar alaraq nəzarətsiz özləri qəbul edirlər, onu yerli istifadə edirlər ki, bu da qaydasında dozalaşdırılmamış, düzgün dozalaşdırılmamış formada istifadə etdikdə tolerantlığa gətirib çıxarır, hansı ki, əvvəl istifadə etdiyi dərman əgər onda burun tıxanıqlığını götürürdüsə də zaman-zaman dərman ona təsir etmir. Bu da xəstələrin qaydasız, damar daraldıcı dərmanlardan qaydasız, nəzarətsiz istifadə etməsi nəticəsində olur. Zəngimiz var, tamaşaçımızı xəttə gözlətməyə qəbul edək. Eşdirir sizi, buyurun. Alo. Alo, eşdirik sizi. Salam, Gülnar xanım. Salam, hər vaxtınız xeyir olsun. Buyurun, özü təqdim edin. Adım Leyladır, Gəncədən sizi narahat edirəm. Həkiminizə salamlayıram. Biz də sizi salamlayırıq, Leyla xanım. Eşdirik.
Sağolun həkimədir. Demək ki, Gülnar xanım, mən illərdir ki, faringitdən əziyyət çəkirəm. Yəni, boğazımda, xüsusən də artıq bu payız və qış aylar, yəni soyuq havalarda məndə elə bil ki, qıcıqlanma öskürək yaranır. Yəni, məndə düyünlü zob da var. Mən həkimə sual yəni, vermək istəyirəm ki, bu zobun faringitə bir əks təsiri var mı? Yəni, mənfi təsiri var mı? Və bu da bu yaz aylarında artıq bu faringitin artıq elə bil ki, yəni öskürmə halları azalır. Bunu müalicəsi, yəni bu ömürlükdürmü yoxsa bu tədricə müalicə alsa bu faringit yəni ki, sağala bilən bir xəstə idim, onu bilmək istəyərdim. Və bir də onu hansı məsələsində etmək lazımdır ki, o məsəl üçün soyuq havalarda, aynı halarda hava soyuyan kimi baş qaldırır. Nə etmək lazımdır ki, o bir müddət bilirəm, tam keçməsə, heç olmasa biraz yumuşaltın. Aydın, tamaşaçıya bəli, bir sualım var. İxtisası nədir buyurun. Tamaşaçının? İxtisasınız nədir? İxtisasım, demək, bankda çalışıram, ofis işində işləyirəm. Nəyə görə soruşdum mən? Faringit adətən tibb kitablarında belə bir cümlə var. Faringit xüsusən xroniki forması müəllim peşə xəstəliyidir. Çünki müəllimlər o qədər ki danışır, boğazda düyünlər belə deyək, udlağın arxa divarında xırda düyünlər yaranır. O da zaman-zaman boğazda quruma hissi qıcıqlandırıcı öskürəyə gətirib çıxarır. Xanım bilmək istəyir ki, xəstəlikdən tam müalicə var mı? Xeyr, biz xəstəliklərə ona görə xroniki adı veririk ki, artıq hər hansı bir xəstəlik xroniki forma alırsa da, bu xəstəlikdən tam müalicə olmur. Amma zaman-zaman siz onun qarşısını ala bilərsiniz, yəni özünüzü qoruya bilərsiniz. Bu nədir? Bu, immun sistemi birinci yüksək səviyyədə saxlamaqdır. Soyuq içkilərdən, yəni soyuq formada olan qidadır, içkilərdir, boğazı qıcıqlandırıcı belə deyək, qidalardan uzaq durmaqdır. Bir də kəskinləşmə devrində zaman-zaman xroniki xəstəliklər immunitet aşağı düşdükdə və yaxud da ki, soyuq dəymələr zamanı və yaxud da ki, virus infeksiyaları zamanı, məsələn, qrip infeksiyası zamanı kəskinləşdikdə həkimə müraciət edib müalicə götürmək. Başqa sualınız var mı, Leyla xanım? Bir əndə sualım var, Leyla xanım. Bu, xüsusi elə arasında gəlir ki, məsələn, aparata gedib onu təmizləyirlər. O aparat vasitəsində, məsəl üçün, hansı dərmanlardan istifadə edir? Məsələn, onu ev şəraitində özüm edə bilərəm mi? Faringitin müalicəsində? İngalyasiya aparatı səhv etməmizə. Xeyr, biz inqalyasiya aparatlarından nebulizer deyirik biz. Biz ondan ancaq bronxitlərdə, öskürək müalicəsində istifadə edirik nebulizerlərdən. Ancaq siz faringitin müalicəsində nebulizer aparatından istifadə edə bilməzsiniz. Yəni, əks təsiri göstərək? Əks təsir deyədikdə, yəni, effekt olmayacaq. Olmayacaq. Başqa sualınız var mı, Leyla xanım? Xeyr, çox sağ olun. Çünki faringitin müalicəsində, xroniki faringitlərin müalicəsində yerli antiseptiklər, yumşaldıcılar, çünki orada quruma yaranır selikli qişada, biz orada yerli nəmləndiricilərdən, antiseptiklərdən istifadə edirik. Ümumiyyətlə, doktor, bronxial asmada nəzarətsiz dərman istifadəsi var ki, necə ki, bu bütün xəstəliklərdə var. İstəyirəm ki, biraz da bu haqda danışasınız ki, bilirəm ki, bunun da ağırlaşmaları heç də xoşa gələn deyil. Bəli, bronxial asmalı xəstələrin dərmanlardan istifadə qaydası bizim, belə deyək də, böyük başlıca problemlərimizdən biridir. Çünki biraz belə deyək, xəstələr, bronxial asma xəstələri az məlumatlı olduğu üçün tamamilə dəyişik salırlar. Çünki bronxial asmada iki qrup dərmanlar var. Bronxial asma tutmasını aradan götürən dərmanlar var. Yəni, bunlar ilkin yardım dərmanları gedir. Qısa təsir müddətli dərmanlardır. Və müalicədə, bazis müalicəsində istifadə olunan dərmanlar var. Və məhz xəstələr bu müalicəni dəyişik salaraq bəzən ilkin yardımda istifadə olunan dərmanları
müalicə kimi tətbiq etməyə başlayırlar və zaman zaman bu da yenə dediyim kimi selili qışada toleratlığa, yəni ki selili qışa artıq o püskürdülən dərmana heç bir reaksiya vermir, bronxospazm aradan qalxmır və bu da gətirir bronxial asmanın ağırlaşmasını asmatik statuslara gətirir, hansı ki o xəstələr də o dövrdə acilə müraciət edirlər, yəni təcili yardım bölməmizə müraciət edirlər. Ümumiyyətlə, doktor, biz bilirik ki, məsələ, belə deyək, bütün xəstəliklərdə nəzarətsiz dərmandan istifadə əsas yer tutur. Çünki həkimlər də dəfələrlə, qonağımız olan həkimlər də dəfələrlə vurğuluyurlar ki, bu bizim yaralı yerimizdir, hər kəs gedir aptekə ya öz başına, ya da əczacı ilə məsləhətləşir, hər hansı bir dərmandan istifadə edir və nəhayətində isə xəstəliyinə heç bir çarə olmur. Olmamaqla bərabər müəyyən başqa xəstəliklərə də yol açır və müəyyən problemlərlə artıq bizə üst tutmuş olurlar. Bunlar arasında bilirik ki, öskürək zamanı istifadə edilən antibiotiklər də var ki, məsələn, mən də yaxın çevrəmdən bilirəm ki, kimsə əgər öskürürsə, mütləq şəkildə dərmanın adını çəkməyəcəyəm, müəyyən antibiotiklərdən istifadə etməklə öskürəyinin gedəcəyini vurğuluyur. Siz necə yanaşırsınız? Mən də düz sizinlə eyni fikirdəyəm. Ona görə ki, bizdə öskürək oldu mu, öz çevrəmizdən bilirəm mən də, dərhal apteka müraciət edirlər, aptekdən öz bildikləri antibiotikləri alırlar və nəzarətsiz antibiotik qəbulu müəyyən ağırlaşmalara gətirib çıxarır. Əslində, öskürəklər zamanı, yəni belə desək, məhz öskürəyin birbaşa məxsus olduğu xroniki bronxitlər zamanı antibiotiklərdən istifadənin müəyyən qaydaları vardır və bu həkim tərəfindən təyin olunmalıdır. Amma çox təəssüf ki, bizdə xəstələr öz yanlarından antibiotik özlərinə müalicə təyin edirlər. Hətta antibiotikin yanında quru öskürəksə də bəlğəm gətiricilərdən istifadə edərək, belə deyək, öskürəyin gedişini daha da ağırlaşdırırlar. Çünki bildiyimiz kimi, quru öskürəklərdə bəlğəm gətiricilərdən istifadə etmək olmaz. O ki, qaldı antibiotik tətbiqinə, antibiotiki ancaq həkim təyin edə bilər. Bəzi hallarda öskürək, məsələ, xalq təbabəti üsullarına müraciət edərək evdə də kəsməyə çalışırlar. Bunlar nə dərəcədə effektivdir, doktor? Kəskin devirlərində yox, amma xronik, belə deyək, xəstəlik müəyyən sakitlik devrinə girdikdən sonra profilaktik olaraq istifadə etmək olar. Nərgiz adlı tamaşaçımız soruşur ki, allergik rinitdən əziyyət çəkirəm, hansı spreydən istifadə edə bilərəm? Nə məsləhət bilirsiniz, doktorum? Əslində, efir vasitəsilə müalicə təyin etmək bu düzgün deyildir. Xanıma mən tövsiyə edərdim ki, o yaşadığı ərazidə allergoloq və yaxud da ki, burun-boğaz həkimi, yəni lor həkimi varsa da müraciət etsin, yəni həkim təyinatına əsasən. Əlbəttə, həkim təyinatına əsasən olmalıdır, çünki bir az əvvəl də biz bu mövzuya toxunduq ki, müəyyən xəstəliklərin gedişatında öz başına müalicə yol verilməzdir. Ümumiyyətlə, doktor, bronxların funksiyasının pozulması hansı xəstəliklərə gətirib çıxarır? Bronxların funksiyasının pozulması bu mövzuya toxunduqda birinci onu qeyd edək ki, bronxlar əslində tənəffüs aparıcı yoldur. Yəni, burun boşluğundan alveol kisəsi deyilən bir kisəyə qədər bronxlar aparıcı yoldur. Bronx funksiyalarının pozulması da belə deyək, müxtəlif infeksion allergik fonda bronxlarda daralmalar yarana bilər. Bu keçiricilik pozula bilər ki, bunun nəticəsində dedik, bronxların obstruktiv yəni xəstəlikləri yaranır. Və yaxud da ki, şiş toxuması tərəfdən bronxların sıxılması nəticəsində yarana bilər. Bu, kənardan təzyiq nəticəsində bronx keçiriciliyinin pozulması yarana bilər. Ki, bunlar da özündə zaman-zaman xəstədə təngi nəfəslik, nəfəs almada və yaxud da nəfəs vermədə çətinliklərin yaranmasına, döş qəfəsində sıxıntı hissinin yaranmasına gətirib çıxara bilər. Doktor, ağciyərlərin xroniki obstruktiv xəstəliyi. İstərdim ki, biraz da bu barədə biz izləyən tamaşaçılarımızı marifləndirək.
Deməli, ağciyərlərinin xroniki obstruktiv xəstəliyi dedikdə bir neçə xəstəlik nəzərdə tutulur. Burada dediyimiz kimi bronxitlər də aiddir. Obstruksiya fonunda gedən bronxitlər, ağciyərlərin emfizematoz xəstəlikləri, ikincili emfizematoz xəstəliklərə aiddir bura. Bəzən ağciyərlərin xroniki obstruktiv xəstəliyi ilə bronxial asmanı dəyişik salır xəstələr. Obstruktiv xəstəlik dedikdə, əgər bir xəstədə il boyu davam edən öskürək tənəffüs darlığı varsa da, bu ağciyərlərin xroniki obstruktiv xəstəliyi deməkdir. Bronxial asma isə zaman-zaman alovlanmalar verərək, yəni kəskinləşmələr verərək ya dərman qəbulu nəticəsində, ya da öz-özünə sönə bilər. Yəni, bir xəstədə bronxial asmadırmı və yaxud da ağciyərlərin xroniki obstruktiv xəstəliyidirmi sualını, cavabını biz yalnız xəstənin bizə verdiyi anamnez əsasında təyin edirik. Ümumiyyətlə, doktor, bu xəstənin yaranmasına səbəb nədir? Hansı səbəblərdən yaranır? Xəstəlik yarama səbəbi də yenə əsasında bronxun selikli qişasının allergik, virus, bakterial törədicilərə qarşı verdiyi immun allergik reaksiya durur. Xroniki ağciyərlərin xroniki obstruktiv xəstəliyində təkan verici faktorlardan ən əsası virus və bakterial infeksiyalardır. Çünki adətən xəstələrdə ağciyərlərin xroniki obstruktiv xəstəliyi ya virus infeksiyalarından sonra yaranır, məsələn, qrip infeksiyalarından sonra və yaxud da ki... Burada peşə faktordur. Peşə faktor. Onu qeyd eləmək istəyirəm mən ki, peşə xəstəliyidir eyni zamanda bu. Müxtəlif toz hissəcikləri ilə kontakta olan, yəni fəhlələr də olur. Və həmçinin də yəqin ki, zərərli vərdişlər də burada başlıca rol oynayır. Bəli, tənəffüs, tütün tüstüsü. Başlıca faktorlardan biri tütün tüstüsüdür. Çünki tütün tüstüsü ilə kontakta olan və yaxud da bir ömür boyu belə deyək, siqaret çəkən xəstələrdə, şəxslərdə ağciyərlərin xronik obstruktiv xəstəliklərinə daha çox rast gəlinir. Doktor, hansı əlamətlərlə özünü göstərir bu xəstəlik? Xəstəlik özünü öskürək, zaman-zaman artan tənəffüs darlığı, nəfəs almada, nəfəs vermədə daha doğrusu, nəfəs vermədə çətinlik, sonra bəlğəm ifrazlı öskürək, onu qeyd etdik, döş qəfəsində sıxıntı hissi ilə özünü biruzə verir və belə deyək, fəsli olaraq virus infeksiyaları zamanı, epidemiyaları zamanı xəstəliyin klinik əlamətlərinə temperatura da qoşula bilir. Müalicə üsulundan da qısa məlumat verərdiniz, doktor. Necə bir müalicə üsulu seçirsiniz? Müalicə üsulunda ağciyərlərin xronik obstruktiv xəstəliklərində ən çox birinci növbədə bronx genəldicilərdir burada. Burada da müəyyən qrup dərmanlar var, qısa müddət təsirli ki, hansı ki xəstəliyin kəskin dövründə istifadə olunur və xəstəlik sakitləşdikdən sonra stabil saxlamaq üçün istifadə olunan dərmanlar var ki, hansı ki bunlar da uzun müddət təsirli bronx genəldicilərdir. Daha ağır formalarda yerli və ümumi təsirli glukokortikosteroidlərdən, yəni dediyimiz qısa adla desək, steroid preparatlarından istifadə olunur. Həkim bilir ki, qarşıdan yaz yay ayları gəlir və bu aylarda da müəyyən təhlükələr var ki, onlar da qaçınılmazdır. Mən bunu təhlükə deyərək adlandıracağım. İlan əqrəb sancmasından gedir söhbət ki, məsələ, bu zaman hansı ilkin tibbi yardım göstərilməlidir? Çünki təcili tibbi yardım bölməsinin həkim terapevtisiniz. Bilirəm ki, sizə bu kimi müraciətlər daha çox olur. İstərdim ki, əhalimizi bu yöndən daha dəqiq marifləndirək. Əslində, mövzu böyük mövzudur. Mən çox istəyərdim ki, bu mövzuya aid başqa bir verilişdə təşkil edərsiniz, Gülnara xanım. Amma yenə də qısa da olsa belə toxunmaq istəyərdim ki, biraz marifləndirildi xarakterdə. Qarşıdan düz buyurdunuz, yay fəsli gəlir. Bizim də yay fəslində ən çox rast gəldiyimiz hallar ilan əqrəb sancmalarıdır.
Ki burada belə deyək, düzgün maarifləndirməmə nəticəsində əhali bəzən ilan sancan şəxsə düzgün yardım etmədən acilə gətirir. Ən çox rast gəldiyimiz ağırlaşmalar belə deyək, ətraflarda sıxıcıların qoyulması nəticəsindəki zəhər yuxarıya getməsin, daha çox bədənə yayılmasın, qan dövranın pozulması nəticəsində belə deyək, qanqrenalar yaranır. Yəni xəstə ilan sancmadan yox, məhz aşağı ətrafların və yaxud da yuxarı ətrafların zədələnməsindən əziyyət çəkir sonralar. Qan dövranı pozulmanın nəticəsində yaranan trofik yaralardan əziyyət çəkir. Əslində ilkin yardım necə olmalıdır? Əgər yanınızda və yaxud da ki, yaxınlığınızda kimsə də ilan sancırsa da, birinci xəstəni panikaya salmamaq, sakitləşdirmək, tam sakit uzatmaq və təcili yardıma zəng etməkdir. Və heç bir şey etmədən, heç bir çərt, yəni adətən yara yerini sorurlar, zəhəri çəkmək məqsədi ilə. Bunlar da əks göstərişdir. Hər hansı bir sıxıcı belə deyək, sarğının qoyulması da əks göstərişdir. Sadəcə olaraq, əgər əlinizin altında varsa da quru, steril, təmiz bildiyiniz bir tənzif qoyursunuz və xəstəyə düz vəziyyət vermək və bacardığınız qədərində hərəkət məhdudluğu verməkdir ətrafa. Çünki hərəkət etdikcə qan dövranı sürətlənir və zəhər daha çox orqanizmə keçir. Təşəkkürlər doktor. Sizin də dediyiniz kimi bu geniş bir mövzudur. Gələn verişlərimizdə mütləq mövzunu sizinlə müzakirə edərik. İnşallah. Təşəkkürlərimizi bildiririk gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün. Bir daha təşəkkürlər sizə. Mən də sizə təşəkkür edirəm verilişinizə dəvət etdiyiniz üçün. Və bir daha qeyd edim ki, dəyərli izləyicilər, bugünkü qonağımız Mingəçevir Şəhər Təcili Tibbi Yardım Bölməsinin həkim-terapevti Xəlilova Məqbulə həkimidir. Bizim səsə çatdıracaqlarımız bunlardan ibarət idi. Sabahkı gününüzə yaxşı baxın, hələlik.